Birləşmiş Ştatlar Xarici Siyasət İdarəsi rəhbərinin yaxın şərqə səfəri əslində Suriyada bataqlığa düşmüş siyasətin sanki yenidən dirçəldilməsinə hesablanıb. ABŞ bu siyasətin fonunda Səudiyyə Ərəbistanını qızışdırıb İrana qarşı yönətmək fikrindədir. Bunun üçün hətta körfəz ölkələrindən ibarət bir müsəlman NATO-su yaratmağı da düşünür. Bunu tarixçi alim Atamoğlan Vəliyev deyir. O, Mike Pompeo'nun səfərini İrana qarşı tətbiq ediləcək sanksiyaların xəbərçisi də adlandırır. Tarixçi deyir ki, ABŞ vaxtı ilə İraqda həyata keçirdiyi ssenarini indi İranda sınamağı düşünür. İran, İraq deyil. İran, İraqdan 3-4 dəfə həmi əhali baxımından 85 milyon nəfərdir. İkinci tərəfdən İranın ərazisi çox böyükdür, 2,6 milyon kvadrat kilometr. Və İranın həm də geostrateji vəziyyəti çox üstündür. İran həm də Türkiyə kimi bir dövlətlə həmsərhəddir və yaxın orta şərqdə gedən münaqişələrdə Türkiyə ilə İranın ikisinin də maraqları çox vaxtı üst-üstə düşür. Nəyə görə? Ona görə ki, Birləşmiş Ştatlar bu saat yaxın orta şərqdə Birləşmiş Ştatların apardığı siyasət bu ölkələri bir-bir vurub sıradan çıxartmaq və ABŞ siyasətinə tabi olmayanları isə hərbi müdaxilə yolu ilə, sanksiyalar və sonra hərbi müdaxilə yolu ilə aradan qaldırmaqdır. ABŞ-ın planında Suriyanı bölmək məsələsi var. Əgər Suriyanı bölmək məsələsi olsa, onda buna qarşı Türkiyə, İran və Rusiya ittifaqı çıxır. Səudiyyə Ərəbistanı və İran arasında gərginliyə gəlincə, tarixçi bunu iki qüdrətli qonşu arasında regional liderliyi uğrunda şiddətli mübarizə adlandırır. Hətta bu günlərdə İran prezidenti Həsən Ruhanini Adolf Hitlerə bənzədən Səudiyyə Ərəbistanı şahzadəsi Məhəmməd İbn Salman, Səudiyyə Ərəbistanı nüvə silahına sahib olmaq istəmir, ancaq İran belə silahlar əldə edərsə, bu fikrimiz dəyişər, deyə vurğulayıb. Xatırladaq ki, Birləşmiş Ştatların yeni Xarici İşlər Naziri Mike Pompeo vəzifəsinin icrasına başlayar-başlamaz ilk xarici səfərini Səudiyyə Ərəbistanı və İsrailə edib. Ərəb həmkarı Adil Əl-Cübeyri ilə görüşən Pompeo ortaq mətbuat konfransında bildirib ki, İran milisləri və terror qruplarını dəstəkləyir. Yəməndəki Husi üsyançılarına silah satır. Əsəd rejimini dəstəkləyir. Daha sonra İsrailin baş naziri ilə görüşündə Pompeo İranın təhdidlərini bölgə üçün artan təhlükə adlandırıb. Qeyd edək ki, mayın 12-sində ABŞ prezidenti Donald Trump İrana qarşı sanksiyaların dondurulmasının uzadılmasına dair qərar verməlidir. Əgər sözü gedən qərar qəbul edilməsə, sanksiyalar avtomatik bərpa olunacaq. İranın Xarici İşlər Naziri Cavad Zərif isə bildirib ki, ABŞ sanksiya tətbiqinin dayandırılması qərarının müddətini uzatmayacağı təqdirdə İran nüvə proqramını bərpa edəcək və buna hazırdır. O əlavə edib ki, dünya ictimaiyyəti İranı nüvə sazişinə bir tərəfli şəkildə riayət etməyə çağırmamalıdır. Bu bizim, İran xalqının haqqıdır.